Sabiq deputat Elton Məmmədovun oğlu Aynar Məmmədov sərxoş vəziyyətdə avtomobil idarə etdiyinə görə inzibati məsuliyyətə cəlb edilib. Reportun əldə etdiyi məlumata görə dövlət yol polisinin onun sürücülük hüququndan məhrum edilməsi ilə bağlı işə Sabail rayon məhkəməsində baxılır. Qeyd edək ki, Aynar Məmmədova inzibati xatalar məcəlləsinin 333.1-ci maddəsi ilə protokol yazılıb. Bu inzibati xataya yol verən şəxslər 400 manat məbləğində cərimə edilir və ya nəqliyyat vasitəsini idarə etmək hüququ 6 aydan 1 ilədək müddətə məhdudlaşdırılır. Qeyd edək ki, Aynar Məmmədov sabiq deputat Elton Məmmədovun oğlu, sabiq nəqliyyat naziri Ziya Məmmədovun qardaşı oğludur.